Samit. Ç. Ç nədir uşaqlar? Düzdür Samit, düzdür. D nədir? Əldə gələm tutma. Samit, Samit. E nədir? Sayid. Sayid. Nədir uşaqlar? Sayid. Samit, Samit, İ nədir? Said. Said. J nədir uşaqlar? Samit. Düzdür. K nədir? K nədir? Samit. Yanında hərf deyə bildik. K. Düzdür. G. Yanında hərf deyə bildik. Nədir? Samit. L. Uşaqlar, hər yanında hərf deyə bildik. Samit. Əldə gələm tutmağı. M. M. Yanında hərf deyə bildik. Samit. Samit, Samit, ne? Samit, yanında hərf deyə bildik, Samit. O, yanında hərf deyə bildik, deməli, Said, Said. Ö, yanında hərf deyə bildik, Said, Ö, Said, Said. P, yanında hərf deyə bildik, Samit, P, Samit. R, yanında hərf deyə bildik, Samit, R. Yanında hərf deyə bilmirik, Samit. Şey, yanında hərf deyə bilmirik, Samit. Samit. U, yanında hərf deyə bilmirik, Said. Ü, yanında hərf deyə bilmirik, Said. Düz düşünür, Said. V, yanında hərf deyə bilmirik, Samit. Ay, Samit. Y, yanında hərf deyə bilmirik, Samit. Samit. Əldə gələm tutmağı, Z, yanında hərf deyə bildik, Samit.